İşte mal, bay firma. Hizmet vazifemize toskalı kılma. Tam uflemi mi? Yol patrulu hizmeti inspektörü toxtat durdusunu, toxtamasını hareketlenip durdusunuz. Hürmetli haydaçı, yanınızda haydaçı kuvaqnamasını takdim kılır mıyım durdusunuz? Size bilgilengen tertibde Memuri Cevapkarlık Torsu'da kodeksinde 194. maddası, hem de 135. maddası boyunca memuri beyanlama resmileştirildi. Avtotransport vasitəniz vaxtinçelik cərimə meydana koşturuladı. Bundan ki etibarlı olun. Jezlat bilen toxtas işarasını verdik. Geçirəsiz. Həmimizdə siyonkələrinə çaba. Oldu o kürəsiz. Hüccətləriniz var mı? Var. Kan takdim kürəsiz var. Ya mən bu takdim kımıyım an. Spirtli içimlik istimal kılıp dursun. İçmeyelim. Bu aşağı mıyım an? Kanla alasla işan ama. Geçirəsiz. Bizə kanla alınmız. Yok. Ağzınızda spirtli içimlik hıdı gəl tut. Hıdı kirli var ya. Dokuz yıl ödüm ben. Ali Sud, Ədliyyə Vəzirliyi, Baş Prokuratura, İçki İşlər Vəzirliyi, Sağlıqlı Saqlaş Vəzirliyinin qoşma kararında əsasən bilgilənən tərtibdə sizin tibbi körükdə ötkəzdik. Tibbi körük nəticələrinə görə sizin spiritli içimlik istimal qılğanlığınız anıqlandı. Şübhələn bir gəlikdə spiritli içimlik istimal qılıb avtotransport vasitəsini başqa hərəkətə atırsınız. Sizə bilgilənən tərtibdə məmuri cavabdarlıq torusdakı kodeksin 131-ci maddəsinə əsasən məmuri bəyannamə rəsmiləşdirilir. Yol patrulu hizmeti inspektörünün kanuni talebini becermeyin de sustu. Spirtli içimlik istimal kıldınız mı? Yok. Hıdı gelip tuttuk mu? Yok, kameranın ötürü. Sizi tıbbi körüke teklif kılamız. Barasımız ne bile? Barama ne? Merhamet. Spirtli içimlik istimal kılıp avtotransport vasitesini başka işe mümkün emez. Doğru mu? Çünkü Allah ammi akbarat vasitelerinde iştimai termaklarda tarikat tutmaz. Bundan ki itibarlı olun. Yol hareket kaydalarına əməl kılın. Spirtli içimlik istimal kılıp transport vasitesini başkarmağın. Size nisbətən bilgilən getirdikdə məmuri beyanlama rəsmiləşdirildi. Avtotransport vasitəniz vaxtinçəlik cəri meydana koyuladı. Bu ne tamasa bu? İç paydaşınız mümkün emez ki. Yaxşı gelip. Yol patrulu hizmeti inspektörünün kanuni talebini becermeyin dursunuz. Sizi tibbi körüke teklif kılalım. Tibbi körükte ötes mi? Yok, içtim de durmam ki. Ağzınızdan spirtli içimlik hıdı gelip durganlığı için tibbi körüke teklif kıldık. Tibbi körük neticelerine göre spirtli içimlik istimal kılıp avtotransport vasitesinin başkarı bir gerlik izi anıklandı. Hürmetli aydaçı size nispeten bilgilenen tertipten memuri cevapkarlık torusundaki kodeksinin 131. maddesine esasen memuri beyanlama resmileştirildi. Avtotransport vasitəniz vaxtinçəlik cərimə meydana qoyduruladı. Bundan ki etibarlı olun. Yol hərəkət qaydalarına əməl qılın.